təbii intellektin olmadığı yerdə süni intellekt heç vaxt kömək eləyə bilməyəcək. Süni intellekt hal-hazırda çox gözəl tooldur. Yəni mən də elə Hə. fikirləşirəm. Yəni işim də həddindən artıq sürətlənib. Mənə verilən proqramçı kimi də olsun, istər fərqi yoxdur. Yəni arxitektor kimi də olsun, fərqi yoxdur həqiqətən. Hətta bir problem çıxır, bir software engineeringdə bir problem çıxır qabağıma ki, yəni bunu necə həll edə bilərsən? Özüm bir fikri var, bir dənə də atıram ora. Otururam ya ChatGPT ilə ya Grok-la oturub söhbət eləyirəm. Mən necə yanaşıram? Çox yaxşı knowledge base olan bir iş yoldaşım var, elə bil. Bəli, amma axıra kimi ona nəzarət edən İnsan olmalıdır və İnsan- onun leveli mən elə gəlirsə o sən dediyin o LinkedIn-də paylaşılan o şəxsin dediyi Aha. söhbət məncə bundan daha çox. Mən də biraz o fikirlə razıyam. Yəni junior level artıq həmin junior level deyil. Mənim dövrümdə junior level bilsən nə idi? Alqoritmik problemləri həll edə bilirəm C#-da. Mənim junior levelim. Yəni amma indi junior level o deyil də. Mənə intervyuda junior level son sual vermişlər ki, 2 dənə array bir-birinə yapışdır, nə bilim, array-in ortasındakiləri çap elə, arxasındakını çap elə. Database-də bir dənə select yaz, select, update, delete onları bil. Amma indi junior level, yəni mənə görə junior level artıq AI-ın içinə girib. AI ilə bir yerdə kod yazır, kod analiz eləyir. Ən azından söhbətin nədən getdiyini bilir.